Salam dostlar, hamı salamlayıram, gecəniz xeyir olsun. Oturub Facebook-u elə qurdalayırdım ki, görüm nə var, nə yox, nə baş verir. Gördüm ki, çalan adam oyaqdı. Elə biraz da beynimdə neçə gündür fikirlər qaynayır. Yəni, xatırlayırsınızsa, bu dekabrdan demişdim ki, yanvar ayında mən aktiv olmayacam da, bu video yayın falan eləməyəcəm, amma neçə gündür mən müşahidə edirəm də, yəni boş vaxtım olanda, sonra nə bilim, İstirahət olduğu üçün, yəni biraz dost tanışlarla indi başqa ölkədəyəm, baş qarışıqdır. Yəni boş vaxt olanda baxıram bu son günlər baş verən olaylara, hamını salamlayıram və profilimdə paylaşım, söhbətimizi belə qəşək şirin-şirin davam eləyəcəm ki, profilimdəki dostlarım da görsün. Demək, dostlar, bu son günlər nə baş verdi? Demək, il yarım, iki il bundan qabaq mənim proqnoz verdiyim məsələlər, özünüz gördünüz ki, böyük əksəriyyəti gəldi, təsdiqini tapdı, yəni baş verdi. Bu İran-Amerika arasında olan bu qarşı durma və sizi 100% tam əmin eləyirəm ki, bu son deyil, bunun davamı olacaq. Yəni bu müvəqqəti gözdən pərdə açmaqsın bir fasilədir. Demək, Churchill deyirdi ki, Rusiya ilə imzalanan heç bir müqavilə, heç bir anlaşma o kağızın dəyərindən çox deyil ki, azdır da. Yəni, təxmin ola bilsin, biraz tam 100% olduğu kimi demirəm. Amma sizi inandırım ki, Amerika ilə anlaşılan hər hansısa bir anlaşma o kağızdan da ucuzdur. Yəni, işlənmiş tualet kağızından da ucuz bir şeydir. Çünki Amerikada, Rusiyada bunlar hər ikisi donuzdan da beş betər, yəni murdar məxluqlardır. Yəni bunu biləsiniz. Məni ən çox ikrah hissi doğuran məndə bilirsiniz nə oldu dostlar? Bir də üzr istəyirəm, bu videonu açım ki, şərhləri görə bilim. Salam dostlar. Üzr istəyirəm. Oturu Facebook elə qurdalayırdım. Bağışlayın, bu Ustad Möhlətin tarifası ilə dinləyə-dinləyə sizlə danışacağım. Demək dostlar, mənə ən çox ikrah hissi doğuran oldu ki, demək, İranın xüsusi xidmət orqanı sayılan SEPAH, ölüm maşını olan SEPAH-ın bir generalına görə bütün Azərbaycan istimaiyyəti, yəni bir neçə yerə bölündü. Burada Məzahir Babayev yazır ki, Amerika dağılacaq, ştatlara bölünəcək. Gözlə, siz haftaha ilə təyyarə vuranda Amerikada dağılacaq. Demək, dostlar, iki il bundan qabaq mən yazanda ki, İranın hava hücumundan müdafiə kompleksi haftahadan ibarətdir. Mollabaşlar mənə səhifəmə hücum çəkdilər. Biri başladı mən, nə bilim, Amerikaya işləməkdə ittiham eləməkdə, biri İsrailə işləməkdə ittiham eləməkdə, biri nə bilim, haranın agenti elan elədi. Amma bu son baş verən hadisə onu göstərdi ki, yəni Ukrayna təyyarəsi, sərnişin təyyarəsinin vurulması onu göstərdi ki, bu mollaların başı haftahı ilə işləyir. Yəni, bunların hava hücumundan müdafiə sistemi də elə haftaha kimidir. Yəni, haftaha da nə qədər, yəni haftaha nə boyda belə nanoteknologiya hesab olunursa, bunların hava hücumundan müdafiə sistemi də bütün sistemlərdə ona bərabər bir şeydir. Və ən çox məni narahat eləyən bilirsiniz nə oldu? Bizim istimaiyyətimizin parçalanması, yəni az qala bir-birini, az qala yox, bir-birini təhqir, bir-birini ağızlarına gələn, yəni tələffüz olunması mümkün olmayan təhqirlərlə bir-birini söyməsi, təhqir eləməsi nəyə görə? Bu ax qoymayın, İranın generalı öldürülüb. Yaxşı, sual verirəm sizə. Əgər qatil generaldan söhbət gedirsə, qatil generalı müdafiə eləyiriksə, gəlin onda belə eləyədə, Covdarovu niyə görə xalq düşməni elan eləmişsiniz? Covdarov elə Qasım Süleymanının başqa bir tayıdır da, yəni Qasım Süleymanı bir şər imperiyasına xidmət edirsə, Covdarov da digər şər imperiyasına xidmət edirdi. Və yaxud Rusiya generalları olsun, hansıları kim bəzilərini, böyük əksəriyyətimiz nifir. Məsələn, Marshal Yazov olsun, hansı ki, Bakıya qoşunları yeritdilər 19 yanvarda. Düzdür, bizim çəpişbəylərimizin xidməti oldu. Yəni 13-14 yanvar 90-cı ildə bunlar Bakıda ermənilərə qarşı qırğınları törətməsəydilər, o qoşun girməyəcəkdi və eyni zamanda o molotov kokteyllərini aparıb o tankların üstünə atmasaydılar, bu faciə baş verməyəcəkdi. Amma onunla belə Bakıya qoşunların yeridilməsinin əmrini general Marshal Yazov verdi.
Yaxşı, sual verirəm. İndi Marshall Yazovla bu Süleymanın fərqi nədir? Bilirsiniz dostlar, bir gülməli məsəl var, o yadıma düşdü. Elə ən çox onu istədim sizlə paylaşım. Allah cəmi keçənlər üzə rəhmət eləsin. Demək, mənim babam, Məhəmməd babam, Böyük Vətən müharibəsi deyildi. İkinci Dünya müharibəsində müharibəyə getdi. Müharibədən qayıtmadı, itkin düşdü. Və bir müddət keçəndən sonra belə qərara gəldi ki, nənəm Giləzada, boşun pensiya almaq olar da əskər ailəsi kimi. Və babamın həqiqətən də müharibəyə getməsini təsdiqləyən iki nəfər şahid lazım idi. Bu şahid axtaranda da fikirləşdi ki, o vaxtı babamla müharibə eyni vaxtda rəhmətli göyüş kişi. Bizim məhlədə bir göyüş dayı var idi. Belə Karinastor ustar demişkən kişi idi, belə maraqlı bir kişi idi, həmişə də buxara papaq qoyurdu başına, kötü kimi kişi idi, köhnə kişilərdən idi. O canında Nikolay Yağı olanlardan. İndi göyüş kişini də aparırlar şahid, demək Vainkomun otağında oturub rəhmətli nənəm, rəhmətli atam, bir də göyüş kişi. Göyüş kişində öylə qalın dodağı var idi və Vainkom sual verəndə ki, bəs neçənci il idi, bəs da Məmşov Məhəmməd müharibəyə gedəndə göyüş kişi başlayır ağlamağa belə, nənəm rəhmətli qəşək onu belə ironiya ilə ləzzətli danışırdı, deyir, göyüş deyir, dodağını çığırıb başladı ağlamağa. Deyir, mən də dedim ki, ay göyüş, ölən ərməndir, sən niyə ağlayırsan? Deyir, Vainkomata deyir, dəhşət. Gülmək tutdu, indi bir növun sözü olmasın. Ölən general İranındı, amma onu ağlayan yas tutan bizim Azərbaycanlılardır. İndi mən sual verirəm, siz heç Məhəmməd Əsədovu bu qədər ağladınız və yaxud İsmət Qaybov olsun bu qədər ağladınız onu. Azərbaycanın bel sütunu idi o kişilər. Heç bəzilərinizin xəbəriniz yoxdur, tanımırsınız onu. 2 il bundan qabaq mən yazanda ki, İranın hava hücumundan müdafiə sistemi Haftahadan ibarətdir, Haftaha ilə işləyir. Day, mənə yazmadığınız şərəfsiz böhtan, nə bilim, təhqir qalmadı. İndi gördünüzmü ki, 176, 170, 180, hər bir mənbə müxtəlif sayda deyirlər Ukrayna hava yollarının sərnişin təyyarəsində. İndi sual verirəm də o İranı gecə-gündüz müdafiə edənlərə. O təyyarədə həlak olanlardan kimsə sizin ananız, bacınız, qardaşınız, atanız, övladınız olsaydı, siz eyni mövqeyi tutub İranı müdafiə edə bilərdiniz belə? Yox, qətiyyən eləməzdiniz. Qətiyyən eləməziz. Bəlkə də eləyərdir, bəlkə də o qədər sadomazoxist adamlar var ki, yəni Stokholm sindromuna tutulan adamlar var. Yəni, bilirsiniz nədərdir? Bu onu göstərdi ki, bu onun böyük bir göstəricisi oldu ki, Azərbaycan adlı bizim bu ölkəni avtopilota da qoymayıblar, bizim ölkəni idarə edən adamlar. Xalastoy bıraxıblar, demək, bu enişə. İndi harada aşacaq, harada devriləcək, harada çevriləcək, harada nə bilim gedib qarşı tərəfdən gələn avtomobillə toqquşacaq, onu Allah bilir. Söhbət ondan gedir ki, bizim milli ideologiyamız yoxdur. Bizim milli ideologiyamız ona görə yoxdur ki, bizim ziyalılarımız yoxdur. Bizdə ziyalı dediklərimiz hamısı xötələklərdir. Bəzən mən olur ki, qeyriyyətlik müəyyən, o türkçilər demişəm, xarizmamıza yaxışmayan ifadələrdən istifadə edirəm. Bəzi dostlar da buna görə bizi qınıyırlar. Amma elə də öyrə dostlar, artıq iş o yerə çatıb ki, adam hərdən istəyir ki, Rəfail Piriyevin ölənlərinə rəhmət oxutdura, açsa belə kameranı otura, bunlara 18 plus düdüt hamısına söyə. Və o həddə gətirib çatdırır insanı bu gördüyümüz hadisələr, müşahidə elədiyimiz hadisələr. Çünki bizim ziyalılarımızın bir qismi İranın qucağındadır, bir qismi Türkiyənin qucağındadır, canım Türkiyəm deyə-deyə, o bir qismi Rusiyanın qucağındadır, başqa bir qismi bir demokratura zəmil kimi gedib oturub Amerikada, cəhv kişi pro-amerikanskıdır, o tərəfdən etalatdan da 5-10 manat alır, bu tərəfdən gedib Amerikada da oturur. Yəni bizim ziyalı deyilən bir adamımız yoxdur. Bizim Ramiz Röşənimiz olsun, nə bilim, Rüstəm Behrudimiz olsun, Anarımız olsun, o Çingiz varı, Çingiz Abdullayev da yazıçımız. Ara bir artist çıxır, rüşvət alan nə bilim, nədən beş betərdir. Bunlar hamısı, marionet qadılar bunlar hamısı. Bunlara nə vaxt icazə versələr ki, danış, filan mövzu haqqında danış, o haqqda danışa bilərlər. Yox, o nə vaxt ki, bunlara icazə vermədilər, bunların kişilik cəsarəti çatması etsin haqqında danışmağa. Bax, uzağa getməyək.
ölkəmizə 10 yaşında qıza təcavüz eləyib, o qızı ən vəhşi formada qətlə yetiriblər. Yəni, normalda, məsələn, Tovuz rayonu qalxmalı idi bu məsələyə, icra hakimiyyətinin altını üstünə çevirməli idi. Va, dostlar, bizim qonşu Gürcüstan, Azərbaycanla həmsərhəd bir dövlət. Gürcüstanda belə bir hadisə baş verəndə bütün Gürcüstan ayağa qalxır, parlamentin gəlib ağzına qıfıl vırırlar. Amma gəlin belə danışaq da, biz Azərbaycanlı olaraq bir dəfə belə bir məsələyə görə ayağa qalxıb öz etirazımızı bildirdiyimi xeyir bildirmədik. Bizim ziyalılarımız, bizim bu qeyrət ziyalılarımız biri səsini çıxartdı mı? Heç biri səsini çıxartmadı. Nəyə görə? Çünki hamısının evi, rahat evi, eşi, maşını, obyekti, villası, övladlarının bütün şəraitləri var. Onların nə vecə nədir ki, Tovuzun hansısa bir kəndində, hansısa bir sahibsiz, bədbaxt bir kasıbın balasını oğurlayırlar və vəhşicəsinə qətlər yetirib başına olmayan müsibətlər gətirirlər. Bu, bilirsiniz nəyin göstəricisidir, dostlar? Bu gün, yəni, bu bicanəliyimiz sabah ona gətirib çıxacaq ki, bu çıxardacaq ki, yəni, qonşunun evində bir fəlakət olursa, yəni, o fəlakət sabah sənin də evə gələcək, sənin də qapı döyəcək. Yəni, biz bir millət olaraq bu bicanəliyimizdən xilas olmayana qədər bizim bu problemlərimiz var, olub və bundan da çox təhlükəli bir vəziyyətdə olacaq. Məsələn, mən Hörmətli o professor Qulu Məhərrəmlinin yazdığı yazını oxudum. Bu İran generalına Azərbaycanda bu boyda simpatiyanın olmasına bağlı. Bəli, adam düz deyir. Bizim ölkənin qəhrəmanlarını hamısını keçirdiblər arxa plana. Bizim ölkəmizin qəhrəmanlarının hamısına bir qısqanclıq var. Bu qısqanclıq tək iqtidar tərəfdən deyil. İqtidarlı müxalifətdə bunlar hamısı bir çayın iki sahilləridir. Mən bunu dəfələrlə demişəm və bir də təkrar edirəm. Yəni, Azərbaycan xalqının başına gətirilən bu müsibətlər və Azərbaycan xalqının bu gün başına gəlib bu rejimin oturmasının ən böyük günahkarı və bu gün ortalıqda dolaşan Ölü Kərimli Leşbatanskıdır, Primus Düzəldən Qəmbərovsadır, Barıqa Arifdir, Maklatura Cəmildir, Nə bilim, o Qırmızı Şəfəq Qalxozunun bir savaz zootexniki Pəna Hüseyindir. Yəni, bu qeyrətlər olmasaydı, Heydər Əliyevin heç arası çatmazdı ki, Azərbaycana gəlsin, sahibliyə eləsin və tayfa hakimiyyətini yaratsın. Və bugün bu Heydər Əliyevin sülaləsi Azərbaycanı bu formada talan eləsin. Bu da nədən irəli gəldi? Çünki bizim ziyalılarımızın 99% KKB-nin sukalarıdır. Və bunun ən belə rahat yolu budur da, rahat belə izahı budur. Əks halda onlar heç biri durub Heydər Əliyevin qabağında katlet kimi beləntisini, katlet döyücüləri əl salmazdılar. Hamısı Heydər Əliyevin qabağında baş eğdilər və Heydər Əliyevin başda Bəxtiyar Vahabzadə, hansı ki oğlu ki var, İsfəndər Vahabzadə artist. İndi düşüb ortalığa nə var, nə var ki, ona iş gücləri vermirlər, bir sümiyə görə sülənir ortalıqda. Başda Bəxtiyar Vahabzadə olmaqla bütün ziyalılarımız hamısı Heydər Əliyevi başladılar, yalvar-yaxar eləyib bəyə kimi oxşamağa. Heydər Əliyev də gəldi, Azərbaycanın anasını ağlatdı. Mən bunu dəfələrlə demişəm, bir də təkrar edirəm. Azərbaycanın, və burada İlqar Əsədov yazır ki, o vaxt yadıma gəlir, topxanaya görə minlərdə insan qalxmışdı, indi hamı yatıb. Bəli, topxanaya görə qalxan milləti, həmin vaxt bu çəpişbəylər, bu alkoqolik Əbülfəzəliyev, Heydər Əliyevin cinayət ortağı. Onlar bir yerdə bir böyük bir plan qurdular, bu millətin inamından, etibarından su istifadə elədilər və milləti yamancına qoydular və onun da nəticəsi olaraq bizim əlimizdə bilirsiniz nə var, o Jomo Kenyatta var, Kenyanın qurucusu. O deyir ki, misyonerlər bizim ölkəmizə gələndə bizim əlimizdə torpaqlarımız, onların əlində Bibliya var idi, İncil var idi. Onlar deyir, bizim əlimizə incil verdilər, gözlərimizi yumub dua eləməyi öyrətdilər. Biz gözümüzü asanda artıq bizim əlimizə incil, onların əlində bizim torpaqlarımız var idi. Bax, həmin o topxana məsələsinə görə, həmin o vaxtı millətin çox birliyi var idi. Onda bizim millətin o elə o Kenyalılar kimi o səmiyyətindən istifadə elədilər. Demək, Xudu Məmmədov kimi ziyalımızı zəhərlədilər, öldürdülər. Buna mən qətiyyən şübhəm yoxdur ki, Xudu Məmmədov zəhərlədilər. O, ürək keçməsindən ölmədi. Və onun əvəzinə alkoqolik çəpişbəy Elçibəyi çıxartdılar Tribuniya Əbülfəzəliyevi.
Nemət Pənahovları çıxartdılar tribunaya. Və bu da bəlli məsələ idi ki, bu hamısı Heydər Əliyevə qarşı SSR-nin baş prokurorluğunun Bakıda qaldırdığı cinayət işini örtbasır eləmək üçün 31 dekabr sərhəddi söküdülər Naxçıvanda. 13-14 dekabrda ermənilərin rusların evlərinə hücumları ona görə edildilər ki, Bakıya qoşun girsin, zorakılıq törətsin və Heydər Əliyevin bütün cinayətləri örtbasır olsun, qalsın və o fondan da, hələ o faciəmizdən də istifadə edib Moskvada Azərbaycanın daimi nümayəndəliyində həmin bu çoxlarının bugün qəhrəman kimi təqdim elədiyi Lalə Şövkət civarı, Lalə Şövkət xanımın və digərlərinin iştirakı ilə, Rıza İbadovun iştirakı ilə Heydər Əliyev orada tamaşa qurmuşdu və onunla da öz PR-ını başladı. Və Heydər Əliyevin krokodilin Bakıya gəlmə yolu elə oradan başladı. Və Dalıcanda bu gördüyümüz Azərbaycan gəldi. Bugün bizim əlimizdə, bax, o Kenyalılar demişkən, bu var. Bizim əlimizdə bugün birdən Facebook var. Ancaq 80% yapın əlində, 20% da erməni daşnaqların əlində bizim Azərbaycanımız var. Və Qulu Məhərrəmovun məsələsinə qayıdıram. Adam çox gözəl ispat edir ki, demək, bizim ölkənin qəhrəmanlarını o qədər təbliğ eləmirlər ki, artıq bizim insanlarımız kənarda qəhrəman axtarmağa başlayır, düz deyir. Və şübhəsiz ki, buna qətiyyən də şübhə yoxdur ki, qonşu dövlətləri, yəni mən bunların heç birini bir-birindən ayırmıram, dostlar. Məni ilə digərlərinin fərqimiz ondadır ki, bəziləri Rusiyanı özünə qardaş bilir, bəziləri Türkiyəni qardaş bilir, bəziləri İranı qardaş bilir və bəziləri də Amerikanı bizə xilaskar bilir. Mən bunların hamısını bizim ölkəyə tamah məqsədi ilə müəyyən bir tədbirlər hazırlayan, yəni bir cinayətkar qrupa bənzədirəm. İstəyir Türkiyəsi olsun, istəyir İran olsun, istəyir Rusiyası olsun. Yəni, bunların hər birinin ölkəmizdə maraqları var. Türkiyə bizim qardaşımız deyil. Bunu bir dəfəli bilmək lazımdır. Qardaş qardaşın Liviyaya qoşun göndərdiyi bir neçə gün bundan qabaq. Qoşun elə bismillah eləməmiş, üç xüsusi təyinatını vurdular, öldürdülər, şəhid elədilər. Yəni, ən azından Türkiyə bizə qardaş dövlət olsaydı, Qarabağda bu boyda müharibəmiz olanda bizə heç bir yardım eləmədi. İran bizə Qarabağ müharibəsində İran, bax, həmin bugün bəyənmədiyimiz bu İran, hər şeyin haqqına, düzgünlə danışmaq lazımdır. İran bizim 60 min qaçqınımızı saxlayırdı, hər cür yardım edirdi. Əbülfəz Əliyev samagondan vurdu, açarını itirdi. Başladı ki, Qarabağa gedən yol Təbrizdən keçir. Ondan sonra, demək, Əli Əkbər Haşim Rəfsənzani bunu mənə şəxsən Əfşar Süleymanı danışıb, həmin görüşdə iştirak edən adam bir var haradasa, hansısa bir qeydirmə qəzetdən oxuyasan, ancaq hadisənin iştirakçısını şəxsən sorğu-sual edib danışdırdığım adamdır. Pənah Hüseyin bu, Pənaşqa bu, Qarpız, Kəlbəcər bu veriləndən sonra bunlar ki, qaçdılar, İranın əlinə ayağına düşdülər. Orada Pənah aparmışdılar Rəfsənzaninin yanına. Rəfsənzan da demişdi ki, ay ağay Pənah, bu nə məsələdir bəs? Əbülfəz orada deyir ki, Qarabağa gedən yol Təbrizdən keçir, bəs biz sizə 60 min qaçqınımızı saxlayırıq. Bu yaxınlarda uşaqlar da paylaşmışdılar da. Facebookda gördüm, o qaçqın.com-un sədri danışırdı ki, İranın Azərbaycana hansı təşkilatları nə boyda kömək ediblər. Doğrudan da ediblər. Bəs biz sizin qaçqınlarınızı saxlayırıq, hər cür köməkli eləyirik, biz sizə silah köməkli eləyirik. Yəni, bilirsiniz nə qərdi? İran bizə köməkli eləyirdi. Bu Əbülfəz Əliyev içi basarını itirəndən sonra eləmədi. Ondan sonra, demək, təsəvvür eləyim, pən adamda o bilmir nə danışır. Yəni, bir sözlə ki, tormızdır da, yanına baş qoşma, mən gəlmişəm, xahiş eləyirəm sizdən. Pənahı götürüb aparırlar sərciyə. Video niyə dayandı? Bir dəqiqə. Burada bu nəzək. Pənaha aparırlar sərciyə, sonra 50 milyonluq Azərbaycana silah verdilər. Hansının da ki, pulun bu dələduzlar atdılar. Yəni, Azərbaycan atan kimi atdılar, qaçdılar. Sonra Heydər Əliyev də onun müəyyən cüzü bir qismini ödəmədi. Hə, dostlar, üzr istəyirəm. İnternetdə problem oldu, dayanmışdı. Yəni, bütün bunlara baxmayaraq, dostlar, yenə də bizə nə İran qardaş dövlətdir, nə Türkiyə qardaş dövlətdir, nə Rusiya qardaş dövlətdir. Yəni, bu ölkənin generalları da, xüsusi xidmət orqanlarının generalı, məsələn, Rusiyanın Baş Kəşfiyyat İdarəsi QRU olsun, Türkiyənin Milli İstiqbarat İdarəsi olsun,
və yaxud İranın sepahı olsun, etalatı olsun, oranın generalları birinci əmr quludur. Əgər onlara əmr versələr ki, Bakını partladın, üzr istəyirəm bir dəqiqə, videonu açın. Aha. Yəni, əgər onlara əmr versələr ki, Bakını partladın, Qız qalasını partladın, Bakının altını üstünə çevirin, sizi inandırıram ki, 100% eləyəcəklər. Sadəcə sizə bir misal gətirin, bax. Hələ çox-çox, neçə il bundan qabaq. Şimon Peres Bakıya gələndə, İsrailin baş naziri, xatırlayırsınızsa, Bakının üzərində bir dənə toz duman çökmüşdü. Belə bir toz təbəqəsi vardı, duman təbəqəsi. İnsanlar rahat çatmırdı ki, bu nədir, nə baş verir Bakıda da, göz gözü görmürdü. Onu bilirsiniz dostlar, nəyə görə eləmişdilər? Onu Azərbaycan eləməmişdi, onu Mossad eləmişdi. Ona görə eləmişdilər ki, Şimon Peresin təhlükəsizliyini təmin eləmək üçün onun avtomobil kortejinin harayla getməsi, nə bilim, filanlı peçdən görüb İranın vurma təhlükəsi var idi. Ona görə də onu elədilər. Yəni, indi təsəvvür edin ki, İranın imkanı olsaydı Şimon Peresi, İsrailin baş nazirini Bakıda vurmaq, inandırım sizi ki, Bakının yarısını bombalayardılar ki, tək onu vursunlar. Yəni, həmin bu İran kəşfiyyatının generalını nəyə görə Azərbaycan vətəndaşı ağlayır? Şamaxıda bir Hacı Murad var, Şah Muradın oğlu. O türk serialları təzə çıxanda oturub millətə daha çox adamı söyirdi. Deyirdi, oğraşa bax, deyir, dədəsi öləndə ağlamayıb, anası öləndə ağlamayıb. Serialda nə var, nə var, küçük Əmraha güllə dəyib, oturub hönkür-hönkür ağlayır. İndi sual olunur da sizə, nədir, nə düşmüşsə İnternet dostlar, mən bu dəqiqə elə bir yerdəyəm ki, dağın başındayam, dağın başında bir ev var, villa var buradayam. Yəni, burada biraz internetdə problem var, xahiş edirəm, üzrə hesab eləyəsiz. Yəni, sual olunur da, yəni, xeyr olur da, niyə düşmüşsüz ələyəqə? O, Haz Muradın sözü olmamış, dədəsi anası öləndə ağlamayan adamlar Qasım Süleymanı üçün ağlayırlar. Allah rəhmət eləsin, Qasım Süleymanı İranlılar üçün, Farslar üçün, onlar üçün qəhrəman ola bilər da, yəni, biz onların hisslərinə hörmətlə yanaşırıq. Amma sual verirəm də sizə, bax, nəyə görə bu Haftaha ilə vurulan Ukrayna hava yollarından təyyarəsi niyə ağlamırsınız? Yəni, bu adamlar ən azından 176, yoxsa 180 adam, günahsız adamı bu tutuqları yerdə vurub qətlə yetirdilər. Əgər doğrudan da siz ədalət prizmasından yanaşırsınızsa və böyük əksəriyyəti də bu İran pərəstlərin böyük əksəriyyəti də deyirlər ki, biz dindarıq, əhl-i beyt aşıqıyıq. Əgər siz doğrudan da Allaha inanırsınızsa, başınızın üstündə Allahınızı görürsünüzsə, siz əhl-i beytlə İran rejimini bir tutmamalısınız. Yəni, mən yenə deyirəm, dostlar, mən istəmərəm, heç vaxt bizi ilə qonşu olan dövlətlərlə, yəni bu, Əbülfəz Əliyev kimi mən samagon içib danışmıram sizinlə, ayıq başla danışıram sizinlə. Yəni, mən istəmərəm, biz qonşu dövlətlərlə düşmən olaq, istəyir İranı ilə, istəyir Türkiyəsinlə, istəyir Rusiyasına. Əlbəttə, biz dost olmalıyıq bu dövlətlərlə, qonşuluq, mehriban qonşuluq prinsiplərini davam eləməliyik. Amma bu demək deyil ki, biz oğların gedib altına yıxılmalıyıq. Bizim özümüzün ideologiyamız olmalıdır, bizim özümüzün yolumuz olmalıdır. Yaxşı, sual olunur, sən özünə necə əhl-i beyt aşiqi deyirsən ki, zalimin yanında olursan, 170 nəfər, 170-dən 170-180 nəfəri günahsız adamın qanına qəltan eləyən adamı müdafiə eləyirsən. Budur sənin təqvan, budur sənin dinin, budur sənin imanın. Əgər din dediyin budursa, tüpürüm sənin dini və. Sən dindar deyirsən, sən cindarsan. Həzrət Əl-Əliyyəsəlamın gəlin hədislərini bir-bir yada salaq, Həzrət hədislərini yadımıza salaq, görək onlar zalimlər haqqında nə deyirdilər? Gəlin o prizmadan yanaşağında, nə də heç kim fikirləşməsin, mən bir ateist kimi, nə bilim, deist kimi, kiminsə dininə, kiminsə dini etiqadına qarşıyam. Xeyr, əzizlərim, heç yeri gəlsə, mən dindar olmasam da, yəni namaz qılan olmasam da, yəni ibadət əhli olmasam da, amma mən əhl-i beytə kifayət qədər məth eləyən qəzəllər yazmışam, şeirlər yazmışam. Yəni ki, o başı yox, boynunun davamı olan bəzi o mollabaşlar var. Onlar ömrü boyu da fikirləşsələr, özlərini öldürsələr, onun bir misrasını, bir beytini yaza bilməzlər. Amma söhbət ondan gedir, gəlin hər şeyə real yanaşağında, real yanaşaq, insafla yanaşaq. Dindar kimi deyirsinizsə, dindar kimi yanaşaq. Nə bilim,
vətəndaş kimi deyirsiniz, vətəndaş kimi yanaşaq. Yəni, istənilən bir prizmadan elə yanaşaq ki, yəni, absurd görünməsin. Kənardan çox çirkin görünür. Belə bilirsiniz, baxırsan Azərbaycan istimaiyyətinə, olduqca bir murdar bir, yəni, belə bir tendensiya gedir. Yəni, bir hissəsi Türkiyə pərəstdir, gedib Erdoğanın bir yerinə girib, çıxa bilmir oradan. Başqa bir hissəsi, nə bilim, deyir, mən Atatürkün əskərim. Atatürk kimdir ki, mən onun əskəri olum? Mən Babək Xürrəminin əskəriyəm. Məhəmməd Əsədovun əskəriyəm. İsmət Qayıbovun əskəriyəm. Atatürk kimdir mən onun əskəri olum? Başqa biri deyir ki, mən nə bilim, Xomneynin əskəriyəm. Xomneynin sən gedib haftahızın gəzdirə bilərsən, onun əskəri ola bilmərsən. Yəni, bilirsiniz nətərdir? Cəmiyyətimiz o boyda deqradasiya gedib ki, o boyda qütübləşmə gedib ki, o qədər belə yəhsiz, o sahibsiz bir ölkə olar. Biz sahibsiz bir ölkəyik. Yəni, bizim ölkənin sahibləri, həkimlər ki, sahiblənib bu ölkəyə, ölkəni başlı-başına bıraxıblar, sahibsiz bir, böyük bir ailə olar, belə bir tərbiyəsiz ailə. Biri gedər oğlanın biri neyin yer. Və biz onun günündüyü bu dəqiqə. Yəni, biz bir-birimizə sahib çıxmasaq, dostlar, sabah heç kimizə kömək eləyə bilməyəcək və ölkədə gedən İqbal Ağazadənin bir videosuna baxdım, deyir ki, ölkədəki bu qütbləşmə, bu agressiya gətirib olduqca bir pis bir vəziyyətə çıxardasaq. Valla, düz deyir, mən razıyam İqbal bəylə. Ona görə razıyam ki, yəni, insanlarımızın içində böyük bir qəzəb var, böyük bir agressiya var. Və hərəsi bir yerdə tapır da bu özünə. Bax, bu da dünyaya bütün ağıllı adamları bəxş eləyən Yunanistanın interneti. Yəni, bunların içində bir ağıllı adam yoxdur ki, bu dağın başında bir dənə ötürücü qoysun ki, normal internetimiz olsun. Yəni, gəlib o vəziyyətə çatdıracaq ki, dostlar, ölkədə böyük bir qarşı durma. Yəni, bəlkə də qaçılmaz olacaq. Yəni, biz üçün qorxusu yoxdur, biz döyüşçü adamlar qarşı durma olacaq sabah. Eyvallah, haqqın yanında olacaq, ona haqqın qarşısında olub, əlimizdən gələn kimi onları biçəcəyik bir-bir söhbət, ondan gedir ki, amma bu olmamalıdır bizim məmləkətdə. Bizim məmləkətdə bunun olmaması üçün də bizim məmləkətin ağıllı, təmkinli, məntiqli axsaqqallarımız, ziyalılarımız olmalıdır. Hansılar da ki, bizdə yoxdur. Və bunlar da olmayandan sonra söhbət artıq qalır qarasaqqalların. Ümidinə, qarasaqqallara da mən hamısına təmkin, dözüm və açıq zəhin arzulayıram ki, yəni belə bir vəziyyətdə heç kim, heç kimin tırkasına getməsin. Yəni, çalışıb mümkün qədər emosiyaları yüklənməsinlər və unutmayaq ki, bizim bir dənə Azərbaycanımız var. Yəni, o Azərbaycanı biz heç bir halda itirə bilmərik, o Azərbaycanı biz heç bir halda nəyəsə qurban verə bilmərik. Bir sözlə, dostlar, bilirsiniz nətərdir, kənardan baxanda çox pis görünür. Olduqca pis görünür. Bilim, mən mətələm Avropada, nə bilim, orada burada yaşayan Azərbaycanlara gedim bu muzeyləri gəzim belə forun. Elə də öyrə gəzmək olmur, dostlar. Düzdə gəzirik, Avropada yaşayırıq, amma ki, eyni zamanda ürəyimiz bu vətəndən döyündüyü üçün çalışırıq ki, biz Azərbaycanımız üçün nəsə bir şey eləyək də, yəni biz bizi kimi başqalarının da, bizim başımıza gələnlər başqalarının başına gəlməsin. Amma yenə də deyirəm, dostlar, bu internet artıq mənə əsəbləşdirir, mən yekunlaşdırıram, yoxsa bir-iki dəfədə belə arada kəsilsə, telefonu kompüteri qarşı qaldırıb qabılayacaq yerim. Nəsə, dostlar, gecə söhbəti edir, istədim biraz fikirlərimi sizlə paylaşım, qoşunum danışım. Belə dostlar, gecəniz xeyrə qalsın. Burada mən fikirləşirdim ki, şərhləri oxuyacağım, müəyyən suallara cavablar verəcəm, amma internet imkan vermir. Yəni, ola bilər ki, indi yaxın günlərdə vaxt olsa, yəni yanvar ayın mən özümə götürmüşəm konkret istirahət, restart götürmüşəm. Allahın köməkliyindən arada bir dənə söz verdiyimdə Qəmbər Əvsanın və Əli Kərimlinin onların dibazollarını vuracağım. Ondan sonra belə-belə işlər, dostlar, hamıza öz minnətdarımı bildirirəm, kimlər ki, mən bu videomu indi bu anda izlədi, kimlər ki, mən videomu paylaşdı, kimlər ki, like düyməsini vurdu.
Həm Facebook səhifəmin, həm Marka Film Production YouTube səhifəm kanalımın izləyicilərinə təşəkkürümü bildirirəm. Bilirsiniz dostlar, bir şey yadda saxlamaq lazımdır ki, istənilən bir millət, istənilən bir toplum bu bir kütlədir. Amma kütləni kütlə eləyən onun elitasıdır, onun ziyalılarıdır, onun öndə gedən, yəni ağıllı adamlarıdır. Belə bir deyim var, elə Yunanistandan söz düşmüşkən, elə birdən də bir belə bir zarafatla deyim var ki, deyirlər ki, bütün ağıllı adamlar Yunanistandan çıxıb, ona görə də deyirlər ki, Yunanistanda bir ağıllı adam qalmayıb. Amma təəssüflər olsun ki, elə bizim Azərbaycan həmin o ironiyayla deyilən sözə bənzəyir, artıq bizim ağıllarımız da çox azdır. Yəni, ağıllı hesab elədiyimiz adamların böyük əksəriyyəti gördü ki, dünyanın ən axmaq adamlarıymış. Bax, belə-belə işlər dostlar. O, Qulp proqramında Dumbulu Bəhramın bir sözü var. Deyir ki, hərdən ağlıbın səsini dinlə, gör nə qədər axmaq-axmaq fikirlər işidəcəksə. İndi bizdə də elədir dostlar. Yəni, ağıllı hesab elədiyimiz adamlara biz oturub dinləyəndə, qulaq asanda görürük ki, nə qədər onlardan axmaq-axmaq fikirlər eşidirik. Ona görə də, əzizlərim, bizim bir vətənimiz var, bir bayrağımız var. Ona görə də biz bütün gücümüzü səfərbər edib bu vətənimizin bütövlüyü, bu vətənimizin ayaqda qalması, dünya xəritəsində qalması uğrunda ora sərf eləməliyik. Və sizi inandırıram ki, mən hərdən oturub fikirləşirəm ki, Amerikada Trumpdır da, xiyar adamdır. Trump dünyanın ən xiyar, ən belə konçinin adamıdır. Ola bilər ki, qəfildən atom bombasını da onlar düyməsini basa bilərlər. Hətta hərdən oturub onun radiosunu fikirləşirəm ki, bu Azərbaycana nə boyda təsir eləyə bilər, ya bilməz. Və əmin olun ki, Amerika-İran qarşı durmasının bu hələ birinci etapı idi. Bundan sonra daha da pis olacaq. Və eyni zamanda gördünüz ki, artıq İranın ən belə çox icra hissi doğuran odur ki, Tehranda etiraz aksiyaları başlayıb, polislərə bir şərəf deyirlər, Qasım Süleymaniyə qatil deyirlər. Və bizim Azərbaycanlılar da durub Qasım Süleymanını ağlayırlar. İranlı yeyi, o bayağı məsələ ona görə gətirirdim ki, o nənəmin, o nənəm rəhmətliyin o məsələ ki, ölən ərdirməndir, sən niyə ağlayırsan? İranlı farslar Qasım Süleymanlı bugün o keçirdikləri aksiyalarda qatil adlandırırlar, öz polislərin bir şərəf adlandırırlar. Amma ki, bizim Azərbaycanlılar durur deyir ki, az qalırlar onu, yəni Mehdi ilə eləsinlər, əstağfurullah, Həzrət Hüseynə, nə bilim, Həzrət Əliyə tay qoysunlar. Və mən yenə də bunu deyirəm, dostlar, mən xahiş edirəm, səmimi anlayın. Bu, mən heç kimin dini hisslərinə qarşı durum. Bir də təkrar edirəm ki, məsələn, mənim o Əhl-i Beytə həsr etdiyim qəzəllər var ki, onu, nə bilim, 49 dəfə haca gedib gələn, bütün ömrü boyu ibadət edən şairlərin çoxu yaza bilmir. Aşıq eşqinlə edib səcdə, sünəhyaya gəlib, cümlə aşıqlərlə dün gecə səhraya gəlib, kimi cövrün çəkərə qeysidi məcnuni olub, çeşmidən yaş axıdıb selləri məcraya gəlib, Ali bir zirvə şəhidliydi Hüseyin tək olasan, qanlı paltarda xanım Zöhrəyi Zəhraya gəlib. Qəm üçün gördüyün an qəm eləmə, çarəsi qəm. Çarəsin tapmağa bir çarədir. Əhyaya gəlib, gecə kafərləri təşvişdə görüb zənn elədim, sonra duydum o İmam Mehdidir röyaya gəlib. Bu qədər tökmə laçın qanını qan içrə üzüb, xəlqi gördüyüdə sanar, qırmızı dəryaya gəlib. Yəni, bu qəzəli yazan oğlan mənəm. Əhl-i Beytə həsr elədiyim qəzəldir, Həzrət Hüseynə, Həzrəti Mehdiyə həsr elədiyim qəzəldir. Amma ki, mən içəyim, o imamlar İran deyil. İran şər imperiyasıdır, Türkiyə şər imperiyasıdır, Rusiya şər imperiyasıdır, Amerika şər imperiyasıdır. Bunu bir dəfəli bilməliyik. Allah hamısına lənət eləsin. Nəysə dostlar, deyəcəyim bu idi. Gecəniz xeyrə qalsın. Bəzi o pantürkistlərin xoşu gəlmir mən deməyimə, belə söz deməyimə. Amma ki, Türkiyədə İrandan, Rusiyadan heç cür fərqi yoxdur. Bilirsiniz, fərqi nədədir? Fərqi ondadır ki, bu ifadə məcərə üzr istəyirəm. Azərbaycanda kifayət qədər götə girən var. Giriblər Türkiyənin dalına çıxmırlar. Tükənməyən sevdamsan Türkiyəm, İstanbulum.
Bir də sənin tükənməyən sevdondur. Həmin o tükənməyən sevdon 18-ci ildə bizi satdı, 20-ci ildə satdı, 46-cı ildə Boraltan köprüsündə satdı, 92-də satdı, 93-də satdı. Bir-bir hamısını faktlarla qoyaram mənlə bu, kimsə bunu debat eləmək istəyirsə, gəlsin çıxsın qarşıma, Türkiyənin dalına girib çıxmayanlar. 2003-də satdı. Azərbaycanda Rövşən Cavadovu kim tırkaladı, devlət sevdiş elətdirib, Rövşəni öldürtdürdü. Bu haqda danışmışam, YouTube-da videolarım var. Yəni, heç kim durub bizi qandırmağa qalxmasın ki, Türkiyə bizim qardaşımızdır. Türkiyədə İranın, Rusiyanın, Amerikanın, digərlərinin tayıdı. Bizim qardaşımız bilirsiniz kimdir? Azərbaycan Respublikasının vətəndaşlarıdır, milliyyətindən asılı olmayaraq. Biz ancaq bu ideologiyanı götürməliyik. Yoxsa biri bu gün durub deyir ki, millətin nədir onu deyən, qanun nədir o deyən, nə bilim, dalun nədir onu deyən, belə cid-cid söhbətlər edirlər. Mənim üçün maraqlıdır ki, Türkiyənin daxilində hansı problemi var? PKK problemi var, HDP problemi var. Və mən dəfələrlə görürsünüz ki, Dəmirtaşın musiqilərini paylayıram. Mənim üçün Dəmirtaş haqqı pozulmuş bir vətəndaşdır, bir siyasətçidir. Necə İlqar Məmmədov Azərbaycanda həbs olunmuşdu, o formada da Dəmirtaş, ondan da çirkin bir formada Dəmirtaş Türkiyədə. Çünki Dəmirtaş Türkiyədə kürt probleminin açarı idi. Erdoğana lazım deyil ki, kürt problemi həll olunsun. Erdoğan Türkiyənin Qarbaçovudur, Putin Rusiyanın Qarbaçovudur, yəni oranı dağıtmalar. Bir sözlə, burada bir nəfər sual verir ki, Cəfər Abdullayev, yaxşı seçim etməli olsun, hansını seçirsən, ikisinə də Allah lənət eləsin, heç birini seçmərim. Çünki hər ikisi bizim başımıza gələn bütün müsibətlərin mayandasıdır. Qarabağ probleminin yaranmasının səbəbkarı Türkiyədir ki, erməniləri gətirdi, qırdı, çatdı, kəssi, göndərdi Qafqaza və bizim Qarabağ kimi problemimiz yarandı, İrəvan xanlığımız əlimizdən alındı. Heç birini mən seçmərəm, ilanın ağına da lənət, qarasına da lənət olsun. Nəysə dostlar, deyəcəklərim bu idi, bilirəm bir çoxlarının azıqına gələcək, nə bilim, öz tərbiyələrinə, əxlaqlarına uyğun şərhlər yazacaqlar, ancaq mən öz doğru bildiyimi heç vaxtı heç kimə vermərəm və bu misalı dəfələrlə çəkmişəm, indi də deyirəm ki, bütün dünyanın milçəkləri yığılıb mənə desələr ki, pox yeməlidir, mən onlara inanası deyiləm. Sağ olun əzizlərim, gecəniz xeyrə qalsın.